Evet, böyle klasik. Xəstəmiz təxminən 4 ay əvvəl yıxılmışdı sağ sinüsdə və nəticə olaraq sağ bazı oynağında əzilmə və tinüstü, tinaltı əzələ vətərlərinin qopması belə bir diagnoz təsdiqlənmişdi MRT cavabında. Və uzun müddətdir baxmayaraq konservativ müalicə alır, fizioterapiya da keçmişdi. Qolunu bu şəkildə qaldırarkən, arxaya fırladarkən qolunda kəskin ağrılar hiss edir. Və nəhayət biz MRT cavabına əsasən və kliniki şikayətlərə görə xəstənin əməliyyatı almışıq. Supraspinal tüs vətərinin qopma yerini təsbit etmişik və vətəri təkrar yerinə tikəcəyik.